Dünən İdris rəqəmi ilə fəzli oxudum. Bir nəfər yazıb paylaşmışdı, müəllifi bilmirəm kimdirsə. Yox idi orada. Deyir: Mərhəmət duyğusu səndə yoxdursa, tutduğun orucun nə mənası var? Süfrəndə yoxsula yerin yoxdursa, bir ay ac qalmağın nə mənası var? Tərəzin çəkidi əyri çəkirsə, dilin zəhər kimi qalbincidirsə, Əlindən rüşvət alıb rüşvət verirsə, qıldığın namazın nə mənası var? Yalandan and içib alver edənlər, arvaddan xəbərsiz əyri gedənlər, haqsızdan pul alıb haqlı edənlər, o həccə getməyin nə mənası var? Haram pulları ilə villa tikənlər, yetimin haqqını bölüb yeyənlər, şərh atıb birini bəd-vəxt edənlər öləndə yoxsunun nə mənası var? Hə? Nə? nə mənası var? Namaz da, oruc da asandır, qardaş. Vicdanlı olmaq çətindir, qardaş. Əsl insan olmaq lazımdır, qardaş. Əməlsiz Qur'anın nə mənası var? Həqiqətən gözəl dedi ki, əsl insan olmaq lazımdır, qardaş. Əməlsiz Qur'anın nə mənası var? o qədər Quran ayələrini o qədər yaz ki Quran ayələrini o qədər Qurandan sitat gətir ki əməlində yoxdsa əməlsiz Quranın əm nə mənasını var? Bilmirəm, nəysə qardaş